Həyatımızın ən vacib məsələsindən danışacağıq. Sudan. Bir zamanlar insanlar su ətrafında birləşərdilər. Sonra kiçik yaşayış məntəqələri yaranardı, kəndlər yaranardı, şəhərlər yaranardı və yenidən bəşəriyyət su ətrafında birləşməyə başlayıb. Məşhur futbol ulusunun bir məşhur çirənin şüşəsini itəliyib yerinə suyu qaytarıb qoyması məhz həmin tendensiyanın nəticəsidir. Gəlin suya qənaətdən başlayaq. Baxaq görək su tərbiyəsi nə qədər çatır bizdə. Məhz su tərbiyəsi. Su. Suyun həyatımızda nə qədər önəmli olduğunu heç düşünmüsünüzmü? Qoynunda oturmağı sevdiyimiz təbiətin bu qədər canlı və gözəl olması üçün, həyatı doyunca yaşamaq üçün, hərəkət etmək üçün, həyatdan zövq almaq üçün, şirin meyvelerin yetişmesi için analarımızın sevgiyle pişirdiği o leziz yemeklerin hazırlanması için suyun ne kadar önemli olduğunu düşünmüşsünüz mü? Şimdi ise bir günlük hayatınızda suyun hiç olmadığını tesevvür edin. Baxdıqca doya bilmədiyimiz göllərin, çayların quruduğunu, sərinliyindən və ləzzətindən həzz aldığımız bulaqların tükəndiyini, altında gəzməyi sevdiyimiz yağışın heç yağmadığını, həyatımızın tamamilə susuz qaldığını tesevvür edin. Düşüncəsi belə qorxuncdur. Elə deyilmi? Suyu, gələcək nəsilləri və yaşadığımız bu gözəl dünyanı qorumaq bizim əlimizdədir. Gəlin hər birimiz üzərimizə düşən bu önəmli vəzifəni dərk edək. Və unutmayaq ki, su həyatdır. Gələcək həyatımızı qoruyaq. Hörmətli tamaşaçılar, Vüqar Kərimov Təbii Sərvətlər Ekologiya Nazirinin müavini, Rafiq Aslanov, Meliorasiya Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyəti Sədrinin müavini və Etibar Məmmədov, Azərsu Səhmdar Cəmiyyəti Sədrinin müavini. Biz bugün Azərbaycanda və dünyada su ətrafında gedən proseslərdən danışacaq. Və ilk növbədə məni maraqlandıran sual Vüqar müəllim, su təhlükəsizliyi ilə bağlıdır. Biz özümüzü su baxımından nə qədər təhlükəsiz hesab eləyə bilərik? Bütün dünyada yaşanan bu iqlim dəyişmələri, bunun fonunda azalanan su ehtiyatları Azərbaycanla yan keçməlidir. Bilirsiniz ki, Azərbaycan ümumiyyətlə su ehtiyatları baxımından az sulu ölkələr siyahısındadır. Bizim sularımız azdır və özümüzdə formalaşan sularımızda su ehtiyatlarımızın cəmisi 30%-ə qədər hissəsini təşkil edir. Yəni, 70%. Qonşu ölkələrdə formalaşan sulardır ki, trans-sərhəd çaylar vasitəsilə Azərbaycan ərazisinə ötürülür. Az olan su ehtiyatlarımızın düzgün qiymətləndirilməsi və səmərəli istifadəsi ilə bağlı məsələlər əlbəttə ki, həmişə gündəmdə olub və ötən il yaşanan su azlığı ilə bağlı respublikada yaşanan məsələlər hamımız bu gündəmi zəbt edəmiş, hamımız bunun şahidi oldu və məhz bu təlabatdan da keçən cənab prezident
İlham Əliyevin sərəncamı ilə 9.04.2020 yıl tarixinde su ehtiyatlarının səmərəli istifadəsi ilə bağlı bir komissiya yaradıldı və bunu davam olarak 27 iyul tarixində bu komissiyanın tədbirlər planı təsdiqləndi. Məhz həmin o tədbirlər planı çərçivəsində Azərbaycanda su ehtiyatlarının düzgün idarə olunması, suyun ədalətli bölgüsü və səmərəli istifadə ilə bağlı, su ehtiyatlarımızın artılması ilə bağlı bəndlər öz yerini tapdı. Bugün burada təmsil olunan və olunmayan adiyyəti bütün dövlət qurumları həmin komissiyada təmsil olunurlar və komissiyanın bir ilə yaxın fəaliyyət dövründə bir çox işlər əlbəttə ki, öz həllini tapıb və bir çox layihələrə də başlamışıq. Bu, əsasən, ilk dəfə olaraq qeyd edilmək olar ki, Azərbaycan tarixində su balansı təsdiqləndi 2019-2020-ci illər üçün. Bu, böyük nailiyyətdir. Suların elektron idarə olunması sistemi quruldu, ESTİ sistemi deyilər. Bu sistem qurulub, artıq bu sistem bir neçə modul artıq fəaliyyət göstərməkdədir. Qeyd elədiyim suların düzgün bölgüsü və ədalətli bölgüsü və hamının suya əl çatanlığının təmin olunması ilə bağlı Kənd Təsərrüfat Nazirliyi və ASCE tərəfindən suvarma sularına tətbiq olunan su qrafiki, bu artıq komissiyanın konkret olaraq fəaliyyətinin nəticəsidir və bir neçə anbarın, yeni anbarın tikilməsi üçün texniki iqtisadi əsaslandırma sənədlərinin, layihə sənədlərinin işlənməsi artıq növbəti dövrlərdə yeni anbarların tikintisi ilə bağlı görülən işlər və əlbəttə ki, yeni reallıq bizim 44 günlük müharibə nəticəsində azad olunan bizim ərazilərimiz, işğaldan azad olunan ərazilərimiz və həmin ərazilərdə su ehtiyatlarının səmərəli istifadəsi və bununla bağlı bir çox layihələr. Bu, yeni anbarların tikilməsidir və kanalların sağlamlaşması bu barədə Rafiq Məhəmməd ətrafı məlumat verir. Amma bizim Ekoloji Təbii Sərfətlər Nazirliyinin bu sahədə gördüyü işlər barədə qısa məlumat vermək istəyirəm ki, ilkin olaraq biz su ehtiyatlarımızın qiymətləndirilməsi ilə bağlı orada bilirsiniz ki, bilməliyik ki, suyun idarə olunmasında birinci şərt nə qədər suyumuz var. Bilməliyik nə qədər suyumuz var ki, sonra onun düzgün bölgüsünü aparaq onun idarə olunmasını təşkil edəyik. Bugün nə qədər suyumuz var? Bütün Respublikanın bugün nə qədər suyu var? Yeraltı və yeri su ehtiyatlarımız qiymətləndirir 39 milyard kubmetr. Bunun 30 milyard kubmetri həcmi yeri su ehtiyatlarımızdır. 9 milyard kubmetr həcmi isə yeraltı su ehtiyatlarımıza aiddir və qeyd elədiyim kimi də bu 39 milyard kubmetrənin də ardasa 30% Azərbaycan ərazisində formalaşan su ehtiyatlarıdır. Gələndə Qarabağ və ətraf ərazilərdəki su ehtiyatlarımıza bu 2 milyard kubmetrə yaxın bir həcmlərdir və bu həcmlərin də Azərbaycan su dövriyyəsinə qoşulması, su ehtiyatları dövriyyəsinə qoşulması əlbəttə ki, böyük perspektivlərdir və ilkin olaraq biz su ehtiyatlarımızın qiymətləndirilməsi üçün keçən il başlamışdıq Azərbaycanın digər ərazilərində avtomatik ölçmə cihazlarının quraşdırılmasına. Bu il də həmin proses davam etdiriləcək və birinci növbədə artıq 13 məntəqə, 13 yer müəyyənləşib ki, hidroloji məntəqələr avtomatik qurğularla təsis olunan Qarabağ ətraf ərazilərdə quraşdırılacaq ki, biz dəqiq olaraq həmin ərazilərdə nə qədər sularımız var və o suların bizim düzgün bölgüsünün aparılması və gələcək layihələrdə qayıdış, böyük qayıdış var. Ağdam, Şuşa şəhərinin artıq su ilə təminatla bağlı bəzi fikirlər, layihələr var və ora qayıdacaq insanlarımızın su ilə təminatı bu birbaşa bağlı su ehtiyatlarımızın qiymətləndirilməsi ilə və qeyd elədiyim kimi 13 boyut çayımızın üzərində bu avtomatik qurğular quraşdırılacaq. Digər istiqamətdə də suyun keyfiyyəti ilə bağlı məsələlərdir. Elə ilk günlərdən komendaturalar təşkil olunan ilk günlərdən Ekoloji Təbii Sərfətlər Nazirliyi də həmin komendaturalarda təmsil olunan bir qurum olub və artıq orada monitoring işləri aparılıb. Bilirsiniz ki, 4 çayımız var orada bizim Ermənistan ərazisinin tam səhər keçən 13 çayın 4-ü. 3-ü formalaşır Ermənistan ərazisində, bir də Araz çayı da Ermənistan ərazisindən keçir. Bütün çaylar, qeyd olunan çaylar üzərində həm Araz çayı, həm Bərquşat çayı, həm Oxçu çayı və həm də Bəsit çayı üzərində suların analiz aparıldı və nəticələr çox da ürək açan olmadı. Bütün çaylarımızda demək olar ki, çirklənmələr var, ağır metalların çirklənmələri var. Ən ağır vəziyyət Oxçu çayı da qeyd alındı. Çox təəssüf. Oxçu çay barədə biz danışacağıq, amma geri gəlmişkən bir sual elə etibar mənimə verim. Çünki siz danışanda Şuşa və Ağdamın su ehtiyatları barədə danışdınız və mən bilirəm ki, bu cənab prezidentin də xüsusi prioritet verdiyi sahələrdir. O barədə vəziyyətin yerdədir. Doğrudan da bugün çox xoşdur, çox təsəvvürə gəlməyən xoş anlardır ki, biz yaşayırıq. Biz
Şuşa şəhərinin, Ağdamın və digər işğaldan azad olunan ərazilərin artıq su təhsilatı sistemi yenidən qurulması məsələsini müzakirə edirik. Mənim üçün şəxsən ağlıma gəlməyən bir məqamdır. Bu xoş anları bizə yaşatdığına görə mən şəxsən möhtərim cənab prezidentimizə çox təşəkkür edirəm ki, biz nə vaxtsa xəyalımızdan keçirə bilməzdik ki, biz bugün Şuşanın, Ağdamın, Qubadlının, Laçının, Kəlbəcərin, Zəngilanın, Cəbrayılın, Füzulinin, Xocavəndin, Hadrutun su məsələlərini müzakirə edəcəyik. Bu anları yaşadığımıza görə düşünürəm ki, biz doğrudan xoşbəxt xalq, xoşbəxt millətik. Və özümüzü də xoşbəxt hesab edirik ki, bir Azər Susayında cəmiyyəti olaraq məhz o qayıdışda bizim iştirakımız çox vacibdir. Çünki bilirsiniz, su doğrudan həyatdır. Və həm Ulu Öndərimiz Heydər Əliyev Azərbaycanda bu sahəyə xüsusi diqqət ayırmışdı 69-cu ildə hakimiyyətə gəldiyi andan. Və eyni zamanda möhtərəm cənab prezident ölkə rəhbəri seçildiyi andan su sahəsinə, ölkə vətəndaşlarının içməli su ilə təmin olunmasına xüsusi önəm verir. Və Şuşa şəhərində qayıdışın bərpa olunması üçün Şuşa şəhəri bizim Müzəffər Ali Başkomandanımız tərəfindən, bizim Qalib Ordu tərəfindən işğaldan azad olunan gündən demək olar ki, Şuşa şəhərində Azər Susayında cəmiyyəti mobilizasiya olub öz işçiləri ilə bərabər və orada yerləşən həm hərbi hissənin, həm daxili qoşunların, həm Müdafiə Nazirliyinin əməkdaşlarının, həm Dövlət Təhlükəsizlik Xidməti əməkdaşlarının su təchizatının bərpa olunmasında kifayət qədər yəni çalışmışıq və bu günə qədər də buradakı belə deyək də o güc nazirliklərinin təmsil olunan qurumların, eyni zamanda şəhərin bərpasında çalışan işçilərin su təchizatını demək olar ki, tam bərpa etmişik. Və perspektivdə gələcək Şuşa şəhərinin su təchizatı sisteminin yenidən qurulması üçün dövlət büdcəsindən bu il 8,8 milyon manat vəsait ayrılıb. Hal-hazırda texniki-iqtisadi əsaslanma başa çatmaq üzrədir. Şuşa şəhərində artıq içməli su mənbəyi müəyyənləşib və gələcək şəhərin həm paylaşıcı şəbəkə, həm su anbarının tikintisi, həm magistralın çəkilişi düşünürəm ki, çox yaxın vaxtlarda start götürəcək. Rafiq müəllim, bizi həm də su anbarları, su ötürücü kanallar, yeni layihələr və bu layihələrin gözlənilən nəticələri barədə suallar maraqlandırır. Su təsərrüfatı sahəsində siz bilirsiniz ki, bir sıra işlər tarixən görülür. Azərbaycan əkinçili ərazidir. Bizim ölkədə əkin sahələrinin demək olar ki, əksəriyyəti suvarılan sahələrdir. Mövcud olan sahələrin demək olar ki, 1 milyon 450 min hektara yaxını suvarılan sahələrdir. Əsas məhsul da suvarılan sahələrdən götürülür. Ona görə də melioratsiya və su təsərrüfatı işçilərinin qarşısında mühüm məsələlər durur, mühüm vəzifələr durur ki, vaxtı-vaxtında əkilən sahələrin su ilə təminatı həyata keçirilsin. Siz bilirsiniz ki, həmkarlarım dedi, Vüqar müəllim, Etibar müəllim qeyd elədi. Keçən il su komissiyası yaradılıbdır, sudan səmərəli qənaətlə istifadə olunması və yeni su ehtiyatlarının yaradılması ilə bağlı. Bununla bağlı ondan sonra bir sıra cənab prezidentin sərəncamları oldu, tədbirlər planı təsdiq olundu və tədbirlər planında bir sıra tədbirlərin həyata keçirilməsi üçün tapşırıqlar verilmişdi. O cümlədən də Melioratsiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyəti üzrə. Siz bildiyiniz kimi bir daha məlumat verim ki, Melioratsiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin bu günləri istismarında olan 52 min kilometrdən yuxarı kanalın 73% torpaq məcralı kanallardır. Əlbəttə ki, burada su itkisinə yol verilir və bizim orta hesablamalara görə bu torpaq məcraları kanallarda su itkisi 35-38%-in üzərindədir, təkcə torpaq kanallarda. Digər tərəfdən 5000 kilometrə yaxın beton üzlü kanallar var ki, onların da əksəriyyətinin ömrü 25-50 ildən yuxarıdır. Və 6000 kilometrə yaxın boru kəmərləri və bunlar da vaxtı ilə çəkilibdir. Dəmir borular vasitəsilə onların da əksəriyyəti korroziyaya uğrayıbdır və yenidən qurma bərpa işlərinə çox böyük ehtiyaclar var. Və bu illər ərzində son illər əsasən də 2003-cü ildən sonra bu sahədə bir sıra işlər görülübdir, həm bərpa ilə yenidən qurma işləri ilə bağlı və inkişafla bağlı. Bu son illər böyük su anbarları tikildi və bir sıra iri magistral kanallar çəkildi. Təkcə Taxta Körpü su anbarına mən misal çəkirəm, Şəmkirçay su anbarına misal çəkirəm və onlardan çıxan
böyük iri su kanalların ve bunlar vasitəsilə biz bu illəri demək olar ki, bu qlobal iqlim dəyişikləri şəraitində yaranan su qıtlığı ilə bağlı bunların çox önəmli rolunu biz müşahidə edirik. Mən bir məsələni də diqqətinizə çatdırım ki, bu tədbirlər planında nəzərdə tutulmuşdu. 22 obyektin deməli təmir bərpası, ondan 20-si torpaq kanallardır. Və bu torpaq kanalların təkcə bərpası nəticəsində demək olar ki, 300 1000 hektar ərazini əhatə edir bu 20 kanal. Deməli, biz orada təmir bərpa işlərini həyata keçirməklə ildə ən azı 500-550 milyon kub metr suya qənaət eləmiş oluruq. Bu nə deməkdir? Bu, təkcə bu illəri və keçən il əkilən 100 min hektar pambığın suvarılması deməkdir. Bu tədbirlər planında bunlar hansı ki nəzərdə tutulubdur. Biz bu işlərə başlamışıq. Texniki iqtisadi əsaslandırma həyata keçirilir, layihə işləri gedir, bir sıra tenderlər demək olar ki, elan olunubdur, onların qalibi elan olunubdur, bir sıra layihələrin üstündə işlər gedir, Bəhrəmtəpə hidroqovşağı hansı üçün tədbirlər planında nəzərdə tutulubdur və onun da yenidən qurulması işləri üçün tender elan olunub və bu günlərdə qalib elan olunmasıdır. Bu, bütün bunlarla yanaşı Respublikada su balansı hazırlanır, Vüqar müəllim qeyd elədi. 2018-ci ilindən mən 2020-ci ili müqayisə eləmək istəyirəm. Bu illər ərzində dinamika çox xoşa gəlməyəndir. Mən demirəm, çox kritikdir, ancaq bu qlobal iqlim dəyişikliyi öz təsirin ciddi surətdə görsədir. Əlbəttə ki, BMT-nin çərçivə komitəsinin verdiyi məlumatda son 50 ildə 15%-dən çox su qıtlığı gözlənir ki, onun da bir hissəsi müşahidə olunubdur indiyənə qədər. O cümlədən də Azərbaycanda bu qədər qeyd elədiyi kimi, demək olar ki, Respublikaya daxil olan suların, transsəhra sular 70% təşkil edir. Ölkədə 22 balans, su balansına əsasən gəlir hissəsi suyun 2018-ci ildə 39 milyard olub. İndi gəlin baxaq bu illəri nə qədərdir. Bu illəri 33 milyard gözlənir. 6 milyard azalma gedir. Keçən il 36.8 milyard olub. Dinamik olaraq azalma gedir. Digər tərəfdən, Respublikanın ərazisində formalaşan su ehtiyatları 22.5 milyard bu il 2020-ci ildə balans üzrə hazırlanır. Bu günlərdə təsdiq olunacaq. Ona görə mən demirəm təsdiq olunmuş və bugünkü son məlumatı nəzərinizə çatdırıram. Ondan 22.5 milyard kub metr suyun 13.9 milyardı Respublikanın ərazisində formalaşan yerüstü sulardır. Onun 4.5 milyardı bizim ölkənin öz ərazisində formalaşır. Digəri isə 4 milyardı transsəhra çaylarıdır. Burada bir müqayisə göstərmək istəyirəm. Kür çayından daxil olan su 2018-ci ildə 8.2 milyard Kür çayına su daxil olubdur. 2019-cu ildə 5.7 milyard olubdur. 2020-ci ildə 4.3 milyard. Ondan sonra gəlir Araz çayı. 2.9 milyarddan gəlib düşübdü 2.4 milyarda. Və Qanıq çayı 2.1 milyarddan 2018-ci ildə olubdur. 2019-cu ildə olubdur 1.4 milyard, 2020-ci ildə olub 1.1 milyard. Yəni bu rəqəmləri mən misal çəkməkdə onu xüsusi bir qlobal istiləşmə nəticələrində baş verən təbii proseslərdir. İstiləşmənin nəticəsində baş verən təbii proseslərdir. Bilirsiniz, bəzən qar yağır, amma qar yağmaq o demək deyil ki, su artdı və yaxud da ki, bizim suyumuz bol olacaq. Buz qatı var. Əgər o buz qatı dağlarda o öz tarazlığını saxlayırsa, onun üstünə qar yağırsa və o buz qatı demək olar ki, dinamikasını dəyişmirsə, onda əlbəttə ki, bu tədricən başlayır su ehtiyatlarının debitin tənzimlənməyə, saxlamağa. Amma çox təəssüflər olsun ki, son illər demək olar ki, buz qatından ərimələr gedir, yağan qar da buz qatına çevrilmir və qısa müddətdə əriyir, axır gedir. Və yaxşı oldu ki, keçən ilə bu ilin müqayisəsində biz demək olar ki, indiki bax müqayisədə bu büyüncü tarixə 1.1 milyard kub metr su artıq yığılıbdır. Bu da əlbəttə ki, istər Qarabağ zonasında, istər Şirvan zonasında su təminatının yaxşılaşdırılmasını öz müsbət təsirini göstərir. Amma təəssüflər olsun ki, Araz zonasında müqayisədə 120 milyon keçən ilkindən az su milyon kub metr az su toplanıb. Digər tərəfdən Respublikanın ərazisində formalaşan çayların özündə bu günləri həddindən artıq demək olar ki, qurumalar baş verir ki,
Bu da suvarmada öz mənfi təsirini göstərir. Bununla bağlı mən müraciət eləmək istəyirəm sizin televiziya vasitəsilə su istifadəçilərə. Mənim artıq dərəcədə xahişim ondan ibarətdir ki, əlbəttə ki, rayon icra hakimiyyətləri, kənd təsərrüfatının yerdəki daimləri, melorasiya su təsərrüfatı, açıq səhmdar cəmiyyətinin yerdəki idarələri birgə qərargahlar təşkil olunubdur. Tapşırıqlar verilib ki, bunlar birgə bu suyun bölünməsi, qrafika uyğun suyun istifadə olunması işlərində çox yaxından iştirak eləsinlər ki, əlbəttə ki, bəzən görürsüz televiziyalardan eşidirik ki, falan yerdə suyun üstündə nə bilim xoşa gəlməyən hal baş verdi, nə bilim hardasa bir narazılıq baş verdi. Bütün bunlar hamısı qrafika düzgün əməl olunmasının olunmamasının nəticəsidir. Əlbəttə ki, biz qrafiklərə düzgün əməl eləsə, bu əlimizdə olan mövcud su ilə biz suvarmanı həyata keçirdə biləcəyik. Digər tərəfdən xahişim ondan ibarətdir ki, bəzən suvarma idarələri ilə kənd təsərrüfatının yerdəki idarələri ilə məsləhətləşmədən təkrar əkin aparırlar. Təkrar daha çox suya ehtiyacı olan məhsullar əkirlər ki, orada da görürsən bəzən problemlər yaşanır. Biz bunların hamısının birgə rayon icra hakimiyyəti, rayonun daimləri, su idarələri biz birgə bu məsələlərin öhdəsindən gələ bilərik ancaq. Bu halda biz əlimizdə olan mövcud su ilə əlbəttə ki, mövcud əkinlərin suvarılmasını Allahın köməkliyi ilə biz başa vurmuş olacağıq. Rahim əlimiz istəyirəm, bu çox vacib bir məsələ gəldi ki, su ehtiyatlarının qorunmasının vacibliyi və təbii su mənbələrinə nəzarətdən kənar qoşulmalar Vüqar müəllim. Cənab Prezident o məsələyətdə münasibət bildirdi və xüsus tapşırıqlarını da verdi. Bu nəzarətdən kənar qoşulmalar, bu əlbəttə ki, ciddi bir problemdir və bunun qarşısının alınması ilə bağlı ilə komissiya çərçivəsində tədbirlər görüldü. Son 3 ayda biz müəyyənləşdirdik ümumilikdə 1619, evet, bu ancaq söhbət gedir təbii mənbələrə, yəni çaylara və göllərə, 1619 nəzarətdən kənar qoşulma. Bu nəzarətdən qoşulmaların əksəriyyəti 996-sı bu suvarma suyu ilə bağlı Azmiyyə Təsərrüfat ASC-nin nəzarətində olan qurumlar tərəfindən idi. 204-ü Azərsuya aid idi. 58 hüquqi şəxslərə, böyük aqrar bağlara və yaxud da ki, aqrar təsərrüfatlara, 362 bir qoşulmada fərdi təsərrüfatlar, fiziki şəxslərə. Və bu 3 ay müddətində əlbəttə ki, bütün əlaqəli qurumların burada öz təşəkkürümüzü bildirmək istəyirik. Həm Kənd Təsərrüfat Nazirliyinə, həm Azərsuya, həm Azmiyyə Su ASC-yə ki, bu işdə Ekoloji Təbii Səhvətlər Nazirliyi ilə birgə bir az da olsa bir səliqə səhman yaratmağa çalışdıq və müvəqqəti rejimdə, niyə məhz bu müvəqqəti rejimdə mən bu barədə danışacağım, qeyd olunan 1619 su istifadəsinə, hansılar ki iyun ayın 1-nə, iyul ayın 1-nə qədər hesab olunurdu nəzarətdən kənara qoşulmalar, müvəqqəti rejimdə sudan istifadə icazələr verildi. O icazələrin müddəti sudan istifadə qaydaları hazırlamışıq. Biz hazırda aidiyyəti dövlət qurumlarında razılaşdırılmalıdır, son mərhələdədir. O qaydalar təsdiqlənəndən sonra artıq həmin icazələr də yeniləcək və məhz bu qurumların dəstəyi ilə biz artıq ən azından dediyimiz o qiymətləndirmə məsələsini gətirirəm ki, ən azından bilirik ki, bizim Respublikada suya tələbat ən azından nə qədərdir və bu su tələbatçıların ümumi su istifadəsinin miqdarı nə qədərdir. Artıq bu aparılan, son 3 ayda aparılan bu araşdırmalar və nail olduğumuz bu nəticə komissiya çərçivəsində bizə imkan verir ki, Azərbaycanda ümumi mənzərə, əlbəttə ki, bu 100% yanaşmada olmayacaq, müəyyənləşdirək ki, bizim nə qədər su istifadəmiz var və su istifadəçilərimizin nə qədər suya tələbatı var. İcazə versəniz, Rafiq müəllimin söylədiyi bir məsələyə də münasibət bildirərdim. Bu su ehtiyatlarımızın sürətlərin azalması, bəli, bütün dünyada bu tendensiya çox təəssüf ki, davam edir ki, son 30 ildə 10%-in üzərində su ehtiyatlar azalıb Azərbaycanda. Və növbəti 2050-ci ilə qədər olan dövrdə də bu proqnozlar sakitləşdiricidir, deyil, çox təəssüf ki, yenə azalacaq. Ən optimist rəqəmlər 10%, ən pessimist rəqəmlər hətta 15-18%-ə qədər bizim su ehtiyatlarımızın azalacağını göstərir. Amma Rafiq müəllimin sadaladığı o böyük rəqəmlər, hansı ki 39 milyard su ehtiyatlarımızı gətirir, 32 milyard indi növbəti su balansına təqdim olunacaq. Bunların təkcə iqlim dəyişmələrlə bağlamaq da lazımdır. Artıq başlamışıq sularımızı, ehtiyatlarımızı, istifadə edilmiş suyu saymağa. Qeyd elədiyim o məsələ ki,
avtomatik ölçme cihazları quraşdırırıq. Həm Ekoloji Təbii Sərvətlər Nazirliyi tərəfindən, həm Azmiyyə Su tərəfi, Su SSC tərəfindən, həm Fövqəladə Hallar Nazirliyinin özü tərəfin öz sularına nəzarət etmək məqsədi ilə ötən il ərzində 50-dən çox avtomatik ölçme cihazı quraşdırılıb. Elə təkcə Ekoloji Təbii Sərvətlər Nazirliyi 25 bu cür ölçme cihazlarının təbii su mənbəri. Yəni burada ancaq söhbət çaylardan gedir, Azmiyyə Su SSC kanallara və Fövqəladə Hallar Nazirliyi də onun balansında olan su ölçme cihazlarını quraşdırır. Məhz o böyük fərqin də yaranması, çünki bu 39 milyardı biz bazı olaraq götürürdük, ancaq ya ədəbiyyat materiallarını və yaxud da ki bizim o Sovet dövründən qalma köhnə cihazlarımızın verdiyi məlumatlarla artıq bu məlumatlar da yeniləndikcə, həmin o çaylar üzərində bizim ölkə suları ötürən çaylar üzərində nəzarət də gücləndikcə artıq rəqəmlər də başlayır dəqiqləşməyə. Məhz o baxımdan bu ilki Rafi Məmlə qeyd elədiyi kimi bu ilki bizim su balansına təqdim elədiyimiz eləyəcəyimiz rəqəmlər 2018-ci ilində, 2019-cu ilində fərqli olacaq. Nə etməliyik? Bizim su ehtiyatlarımız budur. Azalan istiqamətdə gedir və burada yeganə çıxış yolu hər iki həmkarımın da qeyd elədiyi kimi sudan qənaətli istifadəni öyrənməliyik. Bir, sudan qənaətli istifadə etməyi öyrənməsək bizim əlbəttə ki növbəti dövrləri bugün o problem qlobal olmasa da Azərbaycan üçün kəskin olmasa da amma növbəti dövrlərdə kəskin olmayacağını heç kəs garantiya verə bilməz. İkinci, su ehtiyatlarımızın artırılması istiqamətində işlər görülməlidir. Bu hansı işlərdir? Əlbəttə ki yağıntını ancaq Allah Taala özü hara nə qədər yağışacağını bilir. Amma ki orada nə verirsə o verilənləri toplamaq növbəti dövrlərdə su anbarlarının tikilməsi, suların olan sularımızın bilirsiniz iqlim dəyişmələrinin bir cəhətini mən qeyd etmək istəyirəm ki bəlkə də yağıntı miqdarı düşəndə yağıntı miqdarına boyda fərq olmur. Amma intensivliyində, yəni böyük miqdarda yağış bir aylıq norma, yarım aylıq norma bir saatin, iki saatin, bir gün içərisində düşür. Və bu gələn suların, sellərin, gürsulluq dövrünün toplanması üçün biz məcburuq ki, mütləq növbəti dövrlərdə də biz suların qorunması üçün, yığılması üçün anbarlarımızı tikək və su anbarı. Və bu barədə bu istiqamətdə işlər gedir, qeyd elədi Rafiq müəllim, həm işğaldan azad olmuş ərazilərimizdə, həm də ki ölkə ərazisində 10 anbarın tikilməsi artıq 2020-2022-ci illər tədbir planına düşüb. Daha bildiyim qədər bir neçə anbarın ən azından Tərtərçay üzərində, Həkərçay üzərində və Bərbüşətçay üzərində tikiləcək anbarlarla bağlı artıq layihələnmə işlərinə başlanması bu istiqamətdə işlər gedir. Bütün bu anbarlar da yalnız ona görə tikilir ki, qənaət eləyək. Su yığılsın, su toplansın və növbəti müddətdə bizim su ilə bağlı sıxıntılarımız olmasın. Bəli, su qıtlığı olmasın. Əsas odur və bilirsiniz, kənd təsərrüfatının sahəsi ilə bir sahəsi su olmayanda qeyd edilir Rafiq müəllim, məhsulları çox aşağı olur. Yəni torpağı su varıb əkərsən, bir məhsul götürərsən, bir keyfiyyətdə və həcmdə məhsul götürərsən, su varmayıb əkərsən, aşağı keyfiyyətdə və aşağı. Bəs təkrar yamal suyu barədə? Bəli, əsas onun məsələyə gəlməsin. Və üçüncü də bu ehtiyatların artırılması istiqamətində suların təkrar yamal məsələsi. Bu Azərbaycanda çox təəssüf ki, ən az belə deyək ki, inkişaf tapmış bir sahədir. Düz tək-tək misallar çəkə bilərik. Ekoloji Təbii Sərvətlər Nazirliyi də bu hava limanından Bakıya gələn istiqamətdə 1000 hektara yaxın ərazini, Bayır yamacında 500 hektardan çox ərazini çirkab sularının təmizlənməsinə əldə olunan texniki suyun istifadə olunması ilə suvarırıq. Amma bu mütləq geniş təşviq olunmalı. Çox böyük potensialımız bizim məhz suyun təkrar yamalının ən azından bu məişət çirkab sularını biz təmizləyib, çox dərində təmizlənmə aparmadan sularla... Bunun üçün bütün infrastruktur var? Əlbəttə ki, qeyd elədiyim kimi, çox böyük xərclə çəkmədən Ekoloji Nazirliyi bugün Bakı və Bakı əsasən Bakı şəhərində, Bakının ətrafında, Bakının periferiyalarında 1500 hektar ərazini məhsuluyur. Hövsan Ayrasiyadan götürdüyümüz çirkab sularını təmizləməklə Hövsan istiqamətində və havalimanından Bakıya gələn istiqamətdə daha doğrusu şosesi ilə və Bayır yamacında. Bunu digər belə deyək ki, böyük yaşıllıqlar olan, digər suvarma suyuna istifadə edən qurumlar da mütləq tətbiq eləməlidirlər. Böyük ehtiyatlarımız var bizim yeraltı sular Bakının altında, onu Bakı metropolitenin şaxtalarında, onunla bağlı da biz bir layihə gerçəkləşdirdik. Bakı metropoliten icra hakimiyyəti və Ekoloji Təbii Sərvətlər Nazirliyi Nizami metrosunun yaxınlığında o şaxtada olan suların üzə çıxarılıb və onlardan istifadə olunması. Bu ehtiyatlardan mütləq istifadə olunmalıdır. Necə, dənizə sadəcə axıdırıq, suvarmaya tam yararlı olan suyu heç bir cəlb eləmədən sadəcə axıdırıq dənizə, hansı ki o suya çox böyük tələbat var.
Ve dördüncü istikamette Rafik Məhəmmədli, biz suya qənaətini ifadə edəməyin bir nömrəli ehtiyatlarımızın qorunmasının bir nömrəli bəlkə də məsələ su itkilərinin qarşısının alınmasıdır. Həm Azərsuyun böyük problemidir bu, amma bu Azmersu ASC-nin belə deyək ki, nəzarət elədiyi sahələri daha çoxdur. İtkilərin Rafik Məhəmmədli demədi, 50%, 60% civarında itki. Çox düz qeyd edir. İtkilər tək o deməkdir ki, torpaq kanalıdır, burada sızmalar gedir, həm torpağın melioratif vəziyyətini körüyür, digər tərəfdən də itkiyə gedir. Tək onunla bitmir. Bu itkilərin bir neçə səbəbi var. İtkilərin səbəbi bir nömrəli torpaq kanalıdır. Bu əlbəttə ki, torpaqların melioratif vəziyyətini körüyür. İkinci səbəb ondan ibarət ki, səmərəsiz istifadə var. Bu iki. Üçüncü, səmərəsiz istifadə məcburidir. Nədir bu məcburi? Suvarma kanalları vasitəsilə əhalinin içməli, kommunal, məişət məsələləri də o kanallar vasitəsilə, kanallardan götürülən su ilə tənzimlənir. Bugünləri etibar mənim özü də qeyd edir. Respublikada 1 milyon 100.000-dən yuxarı abonent suvarma suyundan istifadə edir, kanallardan, çaylardan istifadə edir birbaşa. Siz təsəvvür edin ki, biz əgər qabaqda suvarma necə gedirdi? 6 ay suvarma dövrü çəkirdi, ondan sonra 6 ay təmirə dayanırdı. Amma indi bir gündə təmirə dayandırmaq mümkün deyil. Çünki əgər o kanalı sən dayandırırsansa, kəndin hansısa bir baş tərəfində və yaxud da axır tərəfində olan insanlar, həm malqarası onun orada suyla təmin oluna bilmir, digər tərəfdən özlərinin məişət kommunal məsələləri həll olunmur. İndi onların məişət kommunal məsələlərinin həll olunması və yaxud da malqaranın o kanaldan sudan istifadə olunması əgər saniyədə 100 litr su lazımsa, siz təsəvvür edin ki, Mingəçevirdən Qarabağ kanal vasitəsi ilə biz 150 kilometr kanalın suyunu buraxmalıyıq və o gəlib hansısa bir kəndin ucqar bir yerində 100 litr sudan istifadə olunmalıdır. Hansı ki, suvarma dövrüdür. Son derece ciddi məsuliyyət məsələləridir və bu artıq yəqin ki, hansısa qanunla təqib tələb eləməlidir. Bu, yəni kənardan 4 nəfər kişinin oturub giləgüzar eləməsini oxşamamalıdır. Bizim burada imkanlarımız var, müvafiq qurumlara müraciət eləyər, lazımsa inzibati qaydada tədbir görək, lazımsa cinayət məsuliyyətini cəlb eləyək, söhbət sudan gedir. Çox ciddi məsələdir. Mişah əməm, biz istəmirik ki, kimisə cinayət məsuliyyəti ilə qorxuzaq, kimisə biz istəyirik ki, mariflendirmə elə geçsin ki, əlbəttə ki, ona görə bu su komissiyası yarandı, sudan səmərəli qənaətlə istifadə olunması məsələsi ona görə yarandı ki, cənab prezidentimiz tərəfindən bu sahəyə çox böyük diqqət göstərildi. Bu məsələləri tənzimləmək üçün, əlbəttə ki, komissiya mütəmadi olaraq bu 8-9-cu toplandıdır ki, həmi biz Vüqar müəmmindən bir yerdə dəfələrlə komissiyanınla bir yerdə iştirak eləmişik rayonlarda, istəyir işğaldan azad olunan rayonlarda, istəyir digər rayonlarda. Biz bu məsələləri araşdırmışıq komissiyanın işində və bir sıra məsələlər həllini tapmaqdadır. Və əlbəttə ki, bu bir günə, bir ilə tənzimlənən məsələdir. Sizə mən bir rəqəmi desəm, bəkəm də yerinə düşər. Respublikada təqribən, dedim, 1 milyon 450 min su varlan sahənin, təqribən ildə su balansı ilə götürsək rəqəmləri ilə 7,1 milyard kub metr su verilir. 7,1 milyard kub suyun, demək o ki, 1,8 milyardı yeraltı sulardır. Bu yeraltı suların hamısı o pompalar vasitəsilə həyata keçirilir. Bunların eləsi var ki, 160 metr, 250 metr dərinlikdən çıxan sular var. Bunların hamısı elektrik enerjisidir. Siz təsəvvür edin ki, elə rayon var ki, bu günləri bir kub suyu 1 kilovata başa gəlir. 1 kilovat enerjiyə başa gəlir. Ona görə də Respublikada bu işlərin həyata keçirilməsi, əsasən də mexaniki üsulla həyata keçirilməsi əlbəttə ki, dövlətə böyük bir ziyandır. Amma biz məcburuq insanların məşhurluğu üçün, onların əkdiyi, torpaqda əkdiyi məhsulların suvarılması üçün çox vacib, önəmli bir məsələdir. Ona görə mən deyirəm ki, sudan istifadə edənlər bunun qədrini bilməlidir. Təkcə il ərzində melorasiya su təsərrüfatı açıq səhmdar cəmiyyəti üzrə 1 milyard 550 milyon kilovat saat elektrik enerjisi işləri. Onun təqribən 850 milyon kilovat saatı subarçanlar vasitəsilə həyata keçirilir. Onların altında 170 min, 1 milyon 440 min hektardan
Cəmi 170 bin hektarı su bahçelerinin altındadır. Görün, nə boyda xərç çəkilir bir su bahçelerini. Ona görə də biz yerin altından, təkindən çıxan suyun həmi qədrini bilməliyik. Biz onu debitin gözləməliyik. Amma çox təəssüflər olsun ki, bu günlərdə o debiti gözləyə bilmirik. Su bahçelerin quyularında yer altı sular demək olar ki, get-gedə dərinləşir və pompaları da ona uyğun olaraq həmi yendirməyə məcbur olursan, digər tərəfdən də artıq elektrik enerjisi. Həmi az su çıxardırsan, həmi artıq elektrik enerjisi işlədirsən. Ona görə də mən bu məsələləri deyəndə ki, səmərəli istifadə olma, bunlar hamısı kompleks şəkildə və bu günləri komissiya o məsələyə baxır, hər bir detalı müzakirə edir və mən inanıram ki, bu komissiyanın işi daha uğurlu olacaq və gələcəkdə biz istədiyimiz səmərəliliyə nail ola biləcəyik. Etibar müəllim, ötən il bu vaxtlar yadınızda olmalıdır sizin. Kürçayı, Kürçayı geri çəkilir, Xəzər gəlir, Kürçayının yerini tutur insanlara. Biz kanistırda su daşıyırdıq Neftçalı ərazisində. Vəziyyət necə deyindir orada? Müsahib müəllim, haqlı olaraq həmkarlarım da qeyd elədi və təbii proseslər iqlim dəyişikliyinin su ehtiyatlarına təsiri, su təhsilatına təsiri bu qaçılmazdır. Ölkədə bu an yaşandı keçən ilin təxminlə bu vaxtlarında və təsadüf olmadı ki, ölkə başçısı böyük bir iclas, böyük bir toplantı keçirdi və məhz həmin toplantıdan sonra da su komissiyası yaradıldı. Keçən il siz konkret Neftçala ilə bağlı dediniz, çünki orada daha kritik bir vəziyyət oldu. Fürsət kimi istifadə edib, ümumiyyətlə, əhalinin suya çatanlığına keçək. Demək olar ki, regionlarda çox bu ciddi şəkildə hiss olundu, Neftçalada isə daha ciddi hiss olundu. Və da bəlli səbəblər var idi ki, biz Azərsu Səhəmdar Cəmiyyəti olaraq digər rayonlarda, rayon mərkəzlərində, qəsəbələrdə, kəndlərdə su layihələri, su təchizatı sistemi layihələri, kanalizasiya sistemlərinin yenidən qurulması layihələri icra etmişdik. Bəlli səbəblərdən Neftçala şəhərində biz layihə icra etməmişdik. Onda belə səbəbləri var idi ki, biz 7 beynəlxalq maliyyə qurumu vasitəsi ilə, yəni onların maliyyələşməsi ilə müəyyən layihələri həyata keçirirdik. Zamanında nəzərdə tutulmuşdu həm Neftçala, həm Səlyan, həm Şirvan, həm digər Yevlax və digər şəhərlərin su təchizatı sisteminin maliyyələşdirilməsi. Ancaq müxtəlif səbəblərdən o maliyyələşmə dayandırıldı, olmadı və ona görə Neftçalada biraz su təhsilatı məsələlərində ciddi, belə deyək, kritik məqam yarandı. Amma ölkə başçısının özünün müdaxiləsindən sonra bu sahəyə keçən il, demək olar ki, iyun ayında 20 milyon manat vəsait ayrıldı Neftçala şəhərinin su təhsilatı sisteminin yaxşılaşdırılması üçün. Orada nəsə tikməli idilər. Bəli, və çox sürətli biz Səlyan rayonunda 7500 kub həcmində anbar inşa etdik. Daha sonra isə 530 diametrindən 40 kilometr magistral kəmər çəkdik Neftçalıya. Və oktyabr ayında artıq Neftçala şəhərinə yeni kəmər vasitəsilə təmiz standartlara cavab verən suyun verilməsinə nail olduq. Və bu il isə yenə də dövlət büdcəsindən 5 milyon manat vəsait ayrıldı Neftçala şəhərində daxili şəbəkənin qurulması, sayğaçlaşmanın aparılması demək üçün bu işlərə artıq demək olar ki, yekunlaşır Neftçala şəhərində. Və eyni zamanda dövlət büdcəsindən, hansı ki, o su komissiyasının tədbirlər planına uyğun nəzərdə tutulmuşdu, Neftçala şəhərində 1,5 milyon manat vəsait ayrıldı, Neftçalıya yaxın 5 kəndin su təchizatının yenidən qurulması. Və hal-hazırda burada da işlərin demək olar ki, bir 30% icra olunub, sürətli işlər gedir və yaxın zamanlarda, düşünürəm, sentyabr ayında bu kəndlərin də su təchizatı yəni bərpa olunacaq. Böyük işlər görülüb. Doğrudan həmkarlarım da qeyd elədi. Yay olanda Azərsu olaraq bizim işlərimiz biraz çətinləşir. Əslində normalda götürəndə vətəndaş həmən vətəndaşdır. Say olaraq, tərkib olaraq insanların, belə deyək də, o tələbatçıların sayı çox dəyişmir. Amma həcm çox dəyişir, tələbat çox alır. Yəni, bu da başa düşüləndir. Həmi qlobal iqlim dəyişikliyi, havaların normadan çox isti keçməsi, suya tələbatı çox aldır. Və belə olan halda biz qənaət deyəndə Azərsu olaraq bizim istehlakçılarımız haqlı olaraq bəzən incə bilirlər ki, bizim sayğacımız var, sayğacdan keçən suyun dəyərini ödəyirik. Yəni, hansı qənaətdən söhbət gedə bilər? Bəzən diskusiyalarımız olur, vətəndaşlarda reaksiya olur. Biz haradasa təbliğat eləyəndə suyun qənaətdən istifadə olunması məsələsinə. Amma təbiidir, yəni vətəndaş öz tərəfindən haqlıdır. Amma nəzər alsaq ki, qənaət olunan hər litr su onun qonşusunun su təminatıdır, onun doğmasının su təminatıdır. Və bu mənada biz də Azərsu olaraq çalışırıq. Təbliğatımızı elə quraq ki, vətəndaşlar sudan qənaətlə istifadə eləsin. Yəni, sayğac olan abonentlərdə sudan qənaətlə istifadə olunma məsələsi öz həllini tapır və kifayət qədər də dövlətin dəstəyi ilə Azərsuda sayğaclaşma prosesi aparılıb gedib. Amma hələ də bizim sayğacsız abonentlərimiz mövcuddur və bugün keçirilən su komissiyasının iclasında da su komissiyasının sədri Şahin Mustafa məsələyə ciddi
araştırma istedik ki, sağaçlaşma necə gedir və nə zaman başa çatacaq. Artıq bu ildə dövlət büdcəsindən həmən komissiyanın yəni qərarı ilə 5 milyon manat vəsait ayrılıb. Təxminən 3500-dən artıq sayğac quraşdırılır. Bizim isə sayğacsız abonentlərin sayı 215 mindir. Yəni belə baxanda xırda bir rəqəm kimi görsənsə də, amma 215 min vətəndaşın sayğacının olmaması ciddi su itkilərinə gətirib çıxara bilir. Nədən ki bilirsiniz, bu su sistemi qapalı sistemdir, hidravlik sistemdir. Sayğac olanda vətəndaş istər istəməz ona qənaətlə yanaşır. Sayğac olmayanda qəbul olunan normaya görə biz vətəndaşa yalnız 5 kub su sərfiyyatı yaza bilirik. Vətəndaşın faktiki işlətdiyi bəzən 40 kubdan da yuxarı ola bilir. Yəni bu reallıqdır yay aylarında. Yay aylarında suyu tələbatın artmasının səbəbi insanların çox su içməsi ilə bağlıdır. Bəs nə ilədir? Suvarma ilə. Bəli, suvarma. Ən böyük problem Bakıda, Bakının Bakı vətən ərazilərinin suvarma suyu ilə təmin olunması. Suvarma dedikdə yəqin ki, həm də asfaltların da islanması nəzərdə tutmalıdır. Hər şey, hər şey. Yəni maşında şlanqla götürüb sərinləşdiririk. Biz elə həmin məsələ Vüqar müəllim haqlı müdafiə edir. Mən o məsələyə gəlirdim. Yəni vətəndaşın sayı dəyişmir, amma bağ boşluğunun suvarılması və bəlli olan səbəblər də var ki, bugün yəni digər alternativ mənbə yoxdur vətəndaşın bağın bağçasını sulaması üçün. Yəni rayonlarda, regionlarda kanallar var, çaylar var və meliorasiya su təsərrüfat agentliyinin orada kifayət qədər kanalları var ki, vətəndaş suvarmadan istifadə edə bilər. Amma əfsuslar olsun ki, Abşeron yarımadasının çox hissəsində, yəni Abşeron yarımadasında da var o kanallar ki, vətəndaşlar bir hissəsi, çox az bir faizi suvarma suyundan istifadə edə bilər. Amma bağ evlərində, həyət evlərində bu da kifayət qədər belə deyək də böyük saydadır bu abonentlərin sayı, bu istehlakçıların sayı. Onlar daha çox suyu suvarıma istifadə edirlər. 200 kilometrdən suyu gətiririk. Böyük xərclər qoyuruq ki, onu içməli su keyfiyyətinə yaxınlaşdıraq, o tələblərə uyğunlaşdıraq və onunla bağ suluyuruq və onunla maşın yuyuruq və onunla istehsalat sahələrində soyutma, avadanlıqların soyutmasını istifadə edirik, texniki su kimi. Hansı ki, bu çox böyük xərclər gedir, amma o içməli su kimi yox. Yəni, o məsələni mütləq hansı formada həllini tapmalıyıq, elə su komissiyası da bu məsələ ilə bağlı öz gündəliyində salır ki, hansı alternativlər verilməlidir, alternativləri sadaladım, suların təkrar emalı. Ondan gözəl, bugün üçün, Bakı üçün o məsələnin həllinə alternativ yoxdur. Su vaxtı ümumiyyətlə deyəsən bizə gətirmirik, biz özümüzdə zərbə indiririk bura, öz səhlənkarlığımızla, səxavətimizlə. Bir dəfə təsadüfən hansısa dırnaqarası görünür ağıl adam deyib ki, su qiymətinə və suyu biz çox ucuz bir qiymət ölçüsü hesab elədiyimizə görə belə bir aqibətlə üzləşmişik və eyni zamanda söhbətimizin əvvəlində siz Oxucucaydan danışmaq istədiniz və mən dedim ki, söhbətimizin gedişində bura qayıdacaq və var su terroru, sözün həqiqi mənasında terror, su sələnkarlığı və su terroru. Oxucucaydakı vəziyyət barədə biraz ətraflı danışaq və bu çayın qətlə getirilməsində iştirak edən Almaniya şirkətinin hansı aqibət gözləyir? Bu barədə də müəyyən fikirlərimizi bölüşdürək. Mən elə çıxışım əvvəlində dedim, 4 çaydır hansı Ermənistan ərazisindən keçməyən Azərbaycana və işğaldan azad olunmuş ərazilərə keçir. Bunlardan ən ağır vəziyyətdə olanı oradan Oxçu çayıdır. Səbəbi də Oxçu çayın buzu çikilənməsinin o çayın hövzəsində Ermənistan ərazisində 2 filiz saflaşdırma zavodu deyək də, dağ mədən zavodunun olması da. Biri Qacaran mis molibden zavodudur, Zəngəzur Qacaran ərazisində. Bir də Qafan filiz saflaşdırma zavodlardır ki, demək olar ki, bu istehsalatların suları təmizlənmədən axıdılır həmin Oxçu çaya. Bu, bir neçə gün öncə bununla bağlı yenə Oxçu çayda böyük miqdarda çirkab suların axıdılmasıyla bağlı məlumat daxil oldu. Mən özüm 3 gün öncə yollanmışdım, orada təzə qayıtmışam həmin ərazilərdən və doğrudan da orada vəziyyət çox acınacaqlıdır. Oxçu çayda demək olar ki, ekosistem tamamilə dağılıb və canlı aləm demək olar ki, artıq məhv olub. Oranın, belə deyək ki, ixtiyaf faunası deyilər, balıqlar, kütləvi məhvi və ümumiyyətlə həm bitki olsun, həm heyvanat aləmi olsun, zəhərli suda ağır metallarla çirklənmiş. Nikeldir, xromdur, molibdendir, dəmirdir, vanadiumdur, misin özüdür, molibdendir. Yəni bu ağır metallarla çirklənən su həm oranın canlılarına və o hövzə boyu o sudan istifadə edən hər bir canlıya olsun insan, olsun malqara. Xilas yolu yoxdur. Xilas yolu əlbəttə ki, biz onunla bağlı məsələ araşdırırdıq. Monitorinqlərin nəticələri də bizim bu şübhələrimizi təsdiqlədi ki, məhz həmin zavodların tullantı suları səbəbindən orada çirklənmə dərəcəsi belə yüksəkdir və
size bir maraqlı məqamı deyim ki, o qeyd elədiyiniz kimi, məhz olan təsisçilərindən biri, Qacaran Mismayabdin Zavodun təsisçilərindən biri və həmin zavodunda böyük pay sahibi olan Almanya şirkəti. Yəni, kadrlar var artıq, video, foto materiallar var və qeyd elədiyim su analizləri, nəticələri var. Hansı ki, bu analizləri biz tək özümüz yox, xarici laboratoriyalarda xahiş, belə deyək, sifariş edirdik, gəlirlər, özləri götürür, özləri analizləri edirlər və doğrudan da qeyd elədiyi metallar miqdarının dəfələr 10 və 10 dəfələrlə bəzən daha çox olmasını o laboratoriyalarda təsdiqləyirlər. Yəni, bu şirkət Kronimet Holding, Almaniyanın bir şirkətidir. Düzdür, 2019-cu ildə aksiyalarının satması barədə belə bir məlumat onlara biz müraciət tələblərimizi qoyduq, müraciət elədik. Belə bir məlumatlar versələrdi, amma ki, bu onları əlbəttə ki, məsuliyyətdən azad eləmir. Uzun müddət, 30 ilə yaxın davam edən işğal dövründə həmin çay davamlı çirkləndirilib və hazırda çox təəssüf ki, o çayın çirklənməsi davam edilir. Bu, qeyd elədiyim ki, Ermənistan öz ərazisində böyük problemlər yaradır, bizim ərazimizdə də böyük problem yaradır və bilirsiniz ki, Oxçu çay Arazın qoludu, Araz Kürün qoludu, Kürdə Xəzər dənizinə. Və həm İran üçün, artıq İran həm Araz çayından ən böyük su istifadəçisi Azərbaycan aşağı axardı və İrandır. Həm İran üçün, həm də Xəzər hövzəsi ölkələr üçün böyük problemdir. Yəni, belə deyək də, ya suyun özü axıb həm Arazı, həm də ki, Xəzər dənizini çirkləndirir və yaxud da ki, orada o ağır metallarla, belə deyək ki, zəhərlənmiş hər hansısa bir canlı dəniz məhsulundan istifadə edən insanın özünün də zəhərlənmə ehtimalı və bundan zərərlər çəkmə ehtimalı çox böyükdür. Bununla bağlı əlbəttə ki, bütün təmsil olunmuş beynəlxalq qurumlarda və beynəlxalq konvensiyaları məsələlərə qaldırırıq. Almaniya Bundestagına qədər biz bu tələblərimizi qoymuşuz ki, bu fəaliyyət müddət dayandırılmalı, çirklənmə dayandırılmalıdır. Şirkətin özünə, onun təsisçisinə bizim bu tələblər rəsmi göndərilib və əgər növbəti dövrlərdə qoyduğumuz tələblər cavabsız qalarsa, əlbəttə ki, biz beynəlxalq məhkəmələrdə həm təzminat davaları açmalıyıq, həm də ki, bu şirkətlərin fəaliyyətlərinin dayandırılması ilə bağlı beynəlxalq ictimaiyyətini də burada dəstəyini almalıyıq. Yəni, müraciətlər olunur sadəcə hazırda beynəlxalq qurumlara və ekologiya sahəsində olan konvensiyalar, amma növbəti addımımız yəqin daha radikal, daha kəskin olacaq bu mövzu ilə bağlı. Vüqar müəllim, Rafiq müəllim və Etibar müəllim, söhbətimizin gedişində biz fragmentar olaraq toxunduq bir məsələyə. Amma istəyirəm sonda hər üçünüzə belə bir sualla müraciət edeyim. İşğaldan azad olunmuş ərazilərimizin su ehtiyatı mövcud su problemlərimizin hansı hissəsinə həll etməyə imkan verir? Və bunu qısaca bir cavablandıraq, zəhmət olmasa. Mən bununla bağlı fikirlərimi söyləyərdim. Biz bu komissiya ilə bir yerdə dəfələrlə Qarabağ, işğaldan azad olunan Qarabağın ərazilərində olmuşuq. Orada bir sıra su anbarları var, 9-a yaxın su anbarları mövcud idi. Onların bərpası üçün müəyyən işlər gedir, texniki iqtisadi əsaslandırma gedir. Su qovşanda biz metr təşkil elədi, sizə nümayəndə də orada iştirak elədi, çəkiliş apardı. Təmir işlərinə başlanılıbdır, hansı ki, su qovşan su anbarında 5-10-8 milyard tutumu var. Orada segment qapıların biz ilk növbədə təmirinə başlamışıq və ona nail olmuşuq. Hal-hazırda oradan su nizamlı surətdə çıxır, biz buna nail olmuşuq. Digər tərəfdən Xaçınçay su anbarının ətrafında demək olar ki, mina təmizləmə işləri tam başa çatdırılıbdır, qiymətləndirmə işləri gedib və bu günlərdə komissiya tapşırıq verdi ki, biz ora təmir işlərinə başlayaq. Digər tərəfdən Füzuli rayonu ərazisində 3 köndələn çay su hövzəsinin üzərində su anbarları mövcuddur. Orada da minadan təmizləmə işləri gedib və biz orada təmir işlərinə başlayacaq. Və Vüqar müəllim qeyd elədi su ehtiyatları. Ağdamda da biz yığışmışdıq bundan bağlı səyyari müşavirə Şahin müəllimin rəhbərliyi ilə. Orada da qeyd olundu bu məsələ ki, Qarabağın işğaldan azad olunan ərazilərində təqribən 2 milyarddan yuxarı su ehtiyatları mövcuddur. Yerüstü su ehtiyatları və qeyd elədi işğaldan azad olunan ərazilərdə Həkəri çaydı, Bərküşə çaydı, Oxçu çaydı, Bəsit çaydı və Köndələn çay, mən dedim sizə, Xaçın çaydı.
qarqar çaydır və bir sıra 13'e yaxın çaylar kimi var. Deməli onların üzərində də texniki iqtisadi əsaslandırma üçün tapşırıq verilibdir. Bu günləri bizim mütəxəssislər tərəfindən araşdırmalar, ekologiya və bizim qurumun mütəxəssislər tərəfindən araşdırmalar aparılır və təkliflər verilibdir və mən elə başa düşürəm ki, orada da müəyyən su ehtiyatlarının yaradılması üçün müəyyən şərait yaranıbdır. Digər tərəfdən siz bilirsiniz, Xudafərin su anbarı 1.6 milyard su tutumu mövcuddur və ondan aşağıda 13 kilometr aşağıda 62 milyon kubmetr tutumu olan Qız Qalası mövcuddur. Oradan 50 kubmetr su götürmək üçün baş qurğu tikilibdir, hazırdır və onun tikintisinə də ola bilsin ki, bu yaxın vaxtlarda başlanacaq və mən elə başa düşürəm ki, onun tikintisi ilə Bərk Uşad, Həkəri çayın üzərində müəyyən tədbirlər aparmaqla biz Araz boyu ərazilərdə hansı ki 250 min hektardan yuxarı üçün su varlan sahələr var, onların həmi su təminatını yaxşılaşdırılmasına nail olacaq. Digər tərəfdən də əlavə yeni deməli su varılmayan sahələrə suyun çatdırılması mümkün olacaq. Digər tərəfdən orada bir məqam var ki, içməli su üçün də mümbit şərait var. O çayların bəzilərinin üzərində hansı ki orada da araşdırma aparılıbdır. Orada da texniki iqtisadi əsaslandırma əsasında tam bu işlər müəyyən olunacaq və mən elə başa düşürəm ki, biz sudan səmərəli qənaətlə istifadə etsə, bugünkü su həm suvarma üçün, həm içməli su üçün kifayət qədər bəsidir. Və mən əvvəldən də sadaladım ki, bunun üçün hansı işləri biz görməliyik və bunun görülməsi üçün əlbəttə vaxt lazımdır və biz buna arxayın olub sakit oturmamalıyıq. Hökumət öz tərəfindən öz işini görür, dövlət büdcəsindən, dövlət vəsaiti hesabına bu işlərə kapital qoyuluşu həyata keçirilir və buna uyğun qurumlar da hər kəsən öz işini görməklə məşğuldur. Amma mən onu bir daha qeyd edeyim ki, suvarmadan biz su istifadəçilərinə, xahişimiz ondan ibarətdir ki, suvarmadan düzgün və qrafika uyğun istifadə edir. Digər tərəfdən suyun ən çox hissəsi kənd təsərrüfatında istifadə olunur. Bu günləri 11.8 milyard sudan istifadə olunur ki, biz mənbədən götürülən su, onun 7.1 milyard kubmetri birbaşa kənd təsərrüfatında əkin sahələrinə yönəldilir. Və bu əkin sahələrində də mən yenə də xahiş edərdim ki, bu təkrar əkinlər məsələsini razılaşdırılmış sürətdə həyata keçirsinlər və biz bu sudan tam qənaətlə düzgün və bugünkü bu su qıtlığı dövründə onu suvarılmasında əkinçi o suyun başında olmalı üçün suyu səhərə qədər idarə olunmasını həyata keçirsin və qrafikına uyğun o suyu düzgün həyata keçirsin, mən elə başa düşürəm ki, biz suvarmanı normal başa vura biləcəyik. Artıq neft sektoru keçir arxa plana. Qeyri-neft sektoru çıxır ön plana, qeyri-neft sektorunun da çox əhəmiyyətli hissəsi kənd təsərrüfatı ilə bağlıdır və kənd təsərrüfatı getdikcə inkişaf eləyəcək. Deməli, tələb olunan su ehtiyatları da artmalıdır. Əkin sahələri üzrə ixtisaslaşma getməlidir. Əkin sahələri üzrə kooperativləşmə getməlidir. Siz təsəvvür edin ki, əvvəllər massiv sahələrdə su təsərrüfatı sistemi qurulubdur massiv sahələr üzərində, mərkəzləşdirilmiş iqtisadiyyat üzərində. Bu günləri bu hamısı demək olar ki, pay torpaqlarıdır. Sovet vaxtında cəmi 1700 su istifadəçisi var idi. Kolxoz, safhoz və digər qurumlar. Bu günləri 630 mindən yuxarı su istifadəçisi var. Siz təsəvvür edin ki, 1 kubometrlik kanalın üstündə bu günləri 1000 hektar əkin apara bilərsənsə, amma çox təəssüflər olsun ki, onun üzərində bəzən daha çox əkin aparılır. Biz ehtiyatlarımızın artırılması yolunu tapmalıyıq və ehtiyatlarımızın qorunması yolunu tapmalıyıq və qənaətli su istifadəsini öyrəşməliyik. O artıq onu biz tətbiq eləməliyik. Siz nə qədər bizim əkin ərazilərimiz artırsa, bizim kifayət qədər suyumuz var. Yetər ki, biz qənaətli, suya qənaət imkan verən texnologiyaları tətbiq edək. Biz bugün selləmə suvarma ilə, eyni əkinin selləmə suvarması ilə suya qənaət imkan verən damcılı və ya da pivot suvarmasının arasında su tələbatı 4-5 dəfə fərqlidir. Birinə 5000 kubmetr su lazımsa bir hektarına selləmə suvarma ilə. O da 5000, 10000 olur bilirsiniz də, əgər nəzarət yoxsa. Amma damcılı suvarmada bu maksimum 1000-1200, 800-1200 arası. Bəzən yəni 1500 hektara, onun hektarının 1500 kubmetrdən çox olmur. Yəni görün nə qədər burada fərqlər yaranır eyni bitkinin suvarılmasına suya qənaət edən. Biz alağı soluyuruq elə bilirsiniz də. Bizə lazımdır
hansı meyveni sulamaq, biz ama bir kvadrat metre vəzinə ona təqdim edirik. Yəni nöqtəli sormalın getməlidir. Buna biz müddət diqqət yetirməliyik. Bir de suyun mühafizəsi ilə bağlı bir məsələdir xüsusi vurğulamaq istəyirəm. Meşələrimizlə bağlı. Bilirsiniz ki, meşələrin çox böyük əhəmiyyəti var, su qoruyucu funksiyası var. Yəni meşə olan ərazilərdə sular çox cürsuluq dövründə təbiət özü bu işi görür meşələr vasitəsilə. Suyu saxlayır və suya tələbat olan aylarda, suvarma aylarını hiss-hissə verir çaylarımıza, digər ərazilərimizə və biz ondan suvarma kimi istifadə edirik. Bu meşələrin quruması, meşələrin olmaması böyük su problemlərinin yaranmasının da bir nömrəli səbəbidir. Və bu istiqamətdə bu günlərdə artıq biz ictimailəşdiririk də bu məsələni ki, artıq odun tədarükü ilə bağlı məsələlərə baxırıq. Bilirsiniz, bizim ölkədə meşələrin qırılmasının birinci səbəbi odun yanacağına olan tələbatın ödənməsidir. Harada ki, qazlaşmayıb, qazlaşmayan ərazilərimizdə odun yanacağına bağlı məsələdir və bunun mütləq alternativlər tapılmalıdır. Çünki tələbatımız ehtiyatlarımızdan, verə biləcəyimizdən bir neçə dəfə çoxdur. Bizim meşələrimizin imkanı var 64 min kubmetr. Hər il oduncaq verməyə, götürməyə meşədən. Amma tələbatımız 150-140, bəlkə də bundan da çox dəqiqləşdirsə, kubmetr odun yanacağınadır. Bunun mütləq alternativləri olmalıdır. Məsələn, bütün dünyada qazı olmayan və yaxud da ki, meşəsi az olan ölkələrdə digər praktikalar var. Yəni, bu preslənmiş müxtəlif ağac emalı tullantılarından preslənmiş briketlərin hazırlanması, Əlcə, məsələn, kənd təsərrüfat sahəsində işləyənlər bilərlər, ən böyük problemlərdən biri o Çindən sonra saman küləşin harasa realizə olunması. Çox böyük imkanlardır burada, həmin o samandan, küləşdən oduncaq kimi, yəni o briketlənmiş yanacaq istehsal olunması və bununla bağlı mən sahibkarlarımıza səslənmək istəyirəm, çox böyük perspektivlər var burada. Bu yanacağın üstünlüyü nədir? Birincisi, ekolojidir, ətraf mühitə dost bir texnologiyadır. İkincisi, nə qədər baha da olsa odun yanacağına xərclənən, yəni oduna verilən puldan baha olmur, yəni qənaət imkanları da var. Üçüncü tərəf odur ki, yüngüldür, rahat daşınandır. Dördüncü odur ki, yananda çox atmosfera atılan tullantılar odun yanacağı ilə müqayisədə çox azdır və hispası, qoxusu, heç bir qoxusu olmur. Yəni, bütün bu üstün eləyən bunun cəhətləridir, bir də rütubətliyi azdır. Yəni, qeyd edədik ki, istilik vermə, enerji vermə qabiliyyəti də odundan ya azdır, ya da ki, odundan çoxdur. Yəni, bu məsələyə istəyərdim fürsətdən, verilmiş fürsətdən istifadə edib, özümü tuturam adiyyəti qurumlara və sahibkarlıq subyektlərinə bu məsələyə mütləq diqqət eləsinlər və mən inandırıram ki, bu məsələnin çox böyük gələcəyi var və bağlayıram yenə bu məsələ, yəni ki, biz meşədən nə qədər çox götürməməyə, az götürməyə diqqət yetirər isə meşələrimizdə bizim üçün suyu qoruyar. Bilirsiniz ki, meşələrimiz həm su qoruyucu, həm də daha böyük əhəmiyyəti bu atmosfer havasını oksigenlə təmin etmək kimi funksiyası var. Belə demirlər də ki, meşələr planetin ağciyərləridir. Yəni, bu iki funksiyanı təmin etməkdən ötürü biz alternativ yanacaq növlərini də harada ki, qazlaşmayıb, qazlaşması səmərəlidir və hansısa səbəblərdən qazlaşmayıb, həm ərazilərə tətbiq olunması ilə bağlı müraciətimi elədim. Çox sağ olun ki, bu fürsəti bizə yaratdınız. İşğaldan azad olunan ərazilərlə bağlı dediniz, toxunduz o məsələlərə. Biz bayaq Şuşa şəhəri ilə bağlı qeyd etdik məqamları, Şuşa şəhərinin su təchizat sistemi yenidən qurulması və eyni zamanda bu yaxınlarda yəqin mətbuat vasitəsilə də izlədiniz ki, İlk su komissiyasının iclası keçirildi Ağdam şəhərində və təbiidir ki, Ağdam şəhərinin bərpasına sürətli start verilib, başlanılıb və biz Azərsu Səhəmdar Cəmiyyəti olaraq işğaldan azad olunan ərazilərin su təhsilatı sistemini qurması üçün bizə mütləqdir ki, həmən şəhərlərin baş planı əldə olunsun, yəni həm əhali sıxlığı, tələbat müəyyənləşdirilsin və təbiidir ki, bu yönümdə də biz işlərimizi aparırıq həm əlaqəli olaraq Dövlət Şəhər Salma və Tikinti Komitəsi ilə, eyni zamanda içməli su mənbələrinin müəyyənləşdirilməsi sırf Ekologiya və Təbii Sərvətlər Naziri ilə bərabər aparılır və belə də olmalıdır. Ona görə bizim işimiz əlaqəlidir, həm Melrasiya və Su Təsərrüfatı Agentliyinə, həm də Ekologiya və Təbii Sərvətlər Naziri vasitəsilə. Və bugünkü müzakirə etdiyimiz məsələlərdə daha çox necə etmək ki, suya qənaət etmək. Yəni bizim su ehtiyatlarımızın artırılması təbiidir. Əlaqədar qurumların proqramları var. Strategiya var, bu bəllidir və çox sevindiricidir ki, artıq dövlət, hökumət bu məsələləri, yəni prioritet seçib və buna çox həddən çox diqqət ayrılır. Həm vəsait ayrılır ölkə rəhbərliyi tərəfindən, həm də vaxt ayrılır ki, bu məsələlər öz həllini tapsın ki, gələcək bizim nəsillər, əhalimiz, ölkə vətəndaşları içməli sudan əziyyət çəkməsin. Bu məsələlərdə yeni bir baxış da var, mən sizə deyim. İndən sonra olan layihələrdə işğaldan azad olunan ərazilərdə, şəhərlərin
su təhsilatı sisteminə yeni bir baxış var artıq. Biz bunu Ağdamda da su komissiyasının iclasında da yəni müəyyənləşdik. Artıq yeni salınan hər bir şəhərdə, o cümlədən Ağdam şəhərində, şəhərdə içməli su təhsilatı sisteminin yaradılması bəllidir. Amma bu içməli su təhsilatı sisteminin yaradılması ilə paralellər hansı suallar özəlliyini tapmalıdır. Eyni zamanda bayaq siz qeyd elədiniz, həmkarlarım qeyd elədi. Texniki su təhsilatı sisteminin yaradılması. Eyni zamanda paralel olaraq yağış sularının idarə olunması sisteminin yaradılması və eyni zamanda təbiidir, tullantı sularının idarə olunması sisteminin yaradılması, sonda isə tullantı sularının ekoloji duruma zərər vurmadan şəhər ərazisindən kənarlaşdırılması və bu məqsədlə həmən şəhərin seçilmiş yerində, müəyyənləşdirilmiş yerində çirkab su təmizləyici qurğunun tikintisi və qurğunun tikintisi zamanı qurğudan çıxan suyun təkrar su varmaya və yaxud digər məqsədlərə yararlı olması. Yəni, bu da hesab edirəm ki, çox önəmli bir məsələdir. Bu yanaşma çox önəmlidir. İndi bəzi məqamlar obyektiv, subyektiv səbəblərdən, bu, belə deyək, təlahiyyələrdə bu məqamların hamısı nəzərə alınmayıb. Və çox zaman biz indi yayın saatı deyək də o çətinliyi yaşayırıq. Yayda suya olan tələbat çoxalır. Bunun problemi, Azərsuyun problemi tək yayda qutarmır. Yəni, yağışlar başlayanda yeni problemlər ortaya çıxır. Yəni, bu da nədən irəli gəlir? Yağış suyun idarə olunması konkret hələlik, belə deyək də, biraz... Hə, əslində bu da çox ciddi su mənbəyi idi. Biz bilirik, yağış sularından normal istifadə, səmərəli istifadə, o proseslərin nəzarət altına alınması ölkənin su təminatına çox ciddi töhfələrini verə bilərdi. Evet, çox haqlısınız. Ekologiya Təbii Sərvətlər Nazirliyinin konkret bu məsələlərlə bağlı konsepsiyaları var və eyni zamanda həm dəniz suyunun yəni içməli suya çevrilməsi ilə bağlı İsrail şirkəti ilə hal-hazırda danışıqlar aparılır və Ekologiya Təbii Sərvətlər Nazirliyi ilə biz bərabər bu məsələlərin müzakirəsində iştirak edirik. O da yəni gələcək hər hansı su qıtlığı olarsa düşünürəm ki, o problemlərin qarşısının alınması üçün artıq demək olar ki, bu işlərin hamısı aparılır. Vüqar Kərimov, Ekologiya Təbii Sərvətlər Nazirinin müavini, Rafiq Aslanov, Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyəti sədrinin müavini, Etibar Məmmədov, Azərsu Açıq Səhmdar Cəmiyyəti sədrinin müavini. Biz sizinlə, hörmətli tamaşaçılar, ölkənin əsas məsələlərindən birini, su məsələsini müzakirə edirdik. Bir vaxtlar belə bir dua var idi. Su can ömrün olsun. Və yəqin ki, heç vaxt dua bu dərəcədə aktuallığını qoruyub saxlamamışdı və yaxud itirməmişdi. Bugün bu verilişdə 4 nəfər iştirak edirdi. Etibar müəllim, Rafiq müəllim, Vüqar müəllim və Mir Şahin. Amma burada bir aparıcı da var idi. Bax, bu su. Və su bizi hara aparacaqsa, orada gedəcəyik. Amma eyni zamanda düşünməliyik, biz suyu hara aparırıq. Əsas məsələ budur. Salamat qalın.